إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد، فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين، ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. Aziz değerli kardeşler, ilk önce Allah'tan korkmayı tavsiye ederim. Bu Rabbimizin hem bize hem bizden evvelki nesillere ettiği bir nasihatidir. Buyurur ki kelamında, biz sizden evvelki ehli kitaba tavsiye ettiğimiz kimi size de Allah'tan korkmayı tavsiye ederim. Ve devam edelim ilmin fəziləti ve edepleri, onu tələb etməyin, hasıl etməyin ve cəm etməyin yolları aldı bu risaləni. Ve keçen dersin mövzusundan da bildi ki, İbn-i Qeyyim Rahimullah malla veya mal yığmaqla, cəm etməklə, ilim cəm etməyin arasında fərqə toxunub ve təqribən 40 fərq qeyd edib. Onlardan təqribən 34-ünü götürmüş. Bugün 35-incisinə toxunacaq, hansı ki İbn-i Qeyyim Rahimullah fərqləndirir malla elm arasındakı fərqi, göstərir bizə onu tələb etməyin, cəm etməyin hansı fərqləri olduğunu vurğuluyor. Buyurur ki, Əl-Xamis və Tələfun, 35-ci fərq deyir ki, həqiqətən mal özü özlüyündə istənilmir, yəni qəsd edilmir. Yəni mala qalsa və ya mal tələb etməyə qalsa, əslində mal özü özlüyündə tələb olunan bir şey deyil. Çünki özü özlüyündə malın heç bir faydası yoxdur. Əslən, baxsa həqiqətən də mal özü özlüyündə heç bir faydası yoxdur. Nə azlığa aparır, nə susluğa aparır, nə istilədir insanı, nə soyuqdan, küləkdən qoruyur, nə də nəyəsə də mani olmur. Lakin o malla bu istənilənlərə çatılır. İnsan aclığını aparmaq üçün nəsə əldə edir, susuzluğunu aparmaq üçün nəsə əldə edir, istilənmək üçün, qorunmaq üçün nəsə əldə edir. Ona görə tələb olunan əslində qayələr var. Mal sadəcə o qayələri əldə etmək üçün bir vəsilədir. Ona görə də şək yoxdur ki, qayə məqsəd vəsilədən daha şərəflidir. Bu bəs edir ki, görəsən ki, malın şərəfi necə aşağıdır? Bəs edir ki, qayədən, məqsəddən aşağı olması onun naqisliyinə dəalət edir. Ona görə əksər ağıl sahibləri belə deyərdilər ki, həqiqətdə mal heç bir şeydir, yoxdur. Heç bir şeydir. Mal nədir? Sadəcə acıların dəf edilməsi, ağrıların dəf edilməsi. Məsələn, paltar, baxsaq geyinilir nə üçün? Bədəni isitmək üçün, övrəti örtmək üçün. İstiliyin, soyuğun, küləyin acısından, ağrısından qorunmaq üçün. Bundan başqa ləzzəti yoxdur geyimin. Başqa faydası yoxdur. Eləcə də yemək içmək. Yemək nə üçündür? Aclığı dəf etmək üçün. Ona görə fikir verir, aclıq olmadan yeyildikdə o ləzzəti ala bilmir insan yeməkdən. Və ya susuzluq olmadan su içdikdə o ləzzəti ala bilmir. Necə ki, susuz olan sudan o ləzzəti alır. Eləcə də yorğunluq, rahatlıq və s. Yəni, müqayisə et beləcə. Və məlumdur ki, o ağrı, o acı hansı ki, bu malla insan tələf edir və ya o zərər hansı ki, insana dəyə bilər, o malla onu aradan qaldıra bilir, insan o zərərlərə baxanda seçim edir. Ən yüngülü hansıdırsa onu götürür ki, əzəmətli olan zərəri dəf etmək üçün. Ona görə də
bəzən əldə etdiyi, o zərəri dəf etmək üçün əldə etdiyi bir şey və ya o mal hansı ki səbəb olur, o zərəri dəf etmək üçün nəsə əldə etsin, o daha da acı olur onun üçün. Daha da zərər olur. Lakin dediyimiz kimi, iki zərərdən birini seçir. Məsələn, insan hansı ki, acı bir dərman qəbul edir, o dərman ona acı gəlsə də, yenə məcburdur onu qəbul etməyə. Sağalması üçün, şəfa tapması üçün. O görür, şairlərdən birindən soruşanda o acı dərmanı istəyişdə necədir, halı nədir? Deyir ki, asbəxtu fi dəri fi bəliyyətin. Deyir ki, evimdə bəlaların içindəyim. Ədfə və əfətin bil əfəti. Bəlanı bəlanla dəf edirəm. Yəni, xəstəliyin acılığını başqa bir acılıqla dəf edirəm. Ona görə də dünya ləzzətləri hansı ki, o malla əldə edilir, istər yemək olsun, istər geymək olsun, istər içmək olsun, istər məskən olsun, istər evlilik olsun. Nə varsa dünya ləzzətlərindən, hansı ki, insan birbaşa hiss edir onu, hərəkətləri ilə əldə edir və s. Onlar hamısı nə üçündür? Mal ilə o ləzzətləri əldə etmək üçündür. Ondan başqa bir şey üçün deyil. Yəni, əslində, mal özü o ləzzətləri vermir. Malla o ləzzətlər əldə edilir. Ona görə də o ləzzətlər hansı ki, o malla alınır, onu ilə əldə edilir. Baxsaq, görərik ki, o ləzzətlər heç də damiyyətli deyil. Əksinə, o ləzzətlərin acılığı var. Hansı ki, insan hiss edir nə vaxt? Bir neçə müddətdən sonra və ya bir neçə səbəbdən sonra, məsələn, təsəvvür edəndə ki, o malı ilə əldə etdiyi nə vaxtsa əlindən gedəcək, qalmayacaq, bu səbəb olur ki, nəyə? Daha çox ağrı hiss etsin, daha çox əziyyət hiss etsin. Və həmçinin səbəblərdəndir ki, bəzi bəlalar hansı ki, mal səbəbi ilə gəlir və ya bəzi ağrılar hansı ki, mal səbəbi ilə gəlir, əksər halda görürsən ki, heç nəyi dəyişmir və ya nəyisə aradan qaldırmaq istəyir gələn bəlalardan, malı ilə, bəzən aradan qaldırsa da, lakin tam getmir onun ağrısı, acısı və ya kədəri, əziyyəti, əksinə qalır. Ona görə hikmət sahibləri və ya bəzi ərəb şairləri deyərdilər ki, qayəstu beynə cəməli həva fiilə. İkisinin arasında müqayisə etdim. Yəni, ləzzətlərin gəlməsi, dəf edilməsi. Onlar arasında müqayisə etdim. Gözəlliyini və edilməsini. Fəidə fəlmələhətu bilqabəhi ilə tənfə. Bilqabəhəti ilə təfni. Deyir ki, gördüm ki, onun gözəlliyi, becərliyini aparmır. Hasil olur nəsə, lakin tam xilas ola bilmir. Bəzən də görsən ki, o ləzzət hansı ki, o malla əldə edilir, insanlar onda şərik olur ona. Əksər insanlar şərikdir, insan varlı olsa da. O ləzzətlərdə başqa insanlar da şərikdir, bu labüddür. Və görsən, bəzən o insanların içərisində ən aşağı dərəcədə olan ən böyünə, ən varlısına belə şərik olur. Əksinə, bəzən o şəriklikdə o varlıdan daha da çox nəsə əldə edir, dünyada əldə etdiyi o ləzzətlərdən. O əfsəllikdə bəzən varlılara da keçir. Hansı ki, o əfsəllik əslində, baxsaq görək ki, nəyinsə insanlar, hətta heyvanlar da şərikdir insan o ləzzətdə. O bəzi ləzzətlər hansı ki, əksəriyyət şərikdir onda. Ən rəzili də, ən hörmətlisi də, ən kasıbı da, ən varlısı da. Ona görə bəzi insanlar zahidlik səbəbinə baxsaq və nə üçün zahidlik etdiyinə baxsaq, görərik ki, səbəb nə olub? Başqa rəzil insanların və ya başqa dərəcədə aşağı olan insanların şərik olması səbəbindən bəzi ləzzətləri tərk ediblər. İstifadə etməyiblər. Bax, məramalla əldə edilib. Ona görə şair deyir ki, Səatruq hubbəhə min qeyri buğdin. Mən tərk edəcəm onun sevgisini nifrət etmədən, və ləkin
kəsratu şürəkə fi nəc, lakin çox şəriklərin olması səbəbindən. Və idə vaqad dəbəb alə təamin, əgər milçə yeməyə düşsə, rafaati yedi və nəfsi təştəhi, əlimi qaldıraram nəfsim istəsə də, və təctənibul usudu, vurudul məyin, və şirlər də suyun hövzəsinə gəlməkdən çəkinir, idə kənəl kiləbu yələğnə fiyi, əgər itlər oradan nəsə yalasa. Onu yer tərk edirdilər və dünyada olan o ləzzətlərdən zahid olurdular. Nə səbəbdən? Şəriklər səbəbindən ki, o şeydə hamı şərikdir deyə. Onu yer zahidlərdən birinə deyəndə ki, dünyadan sənə zahid edən nədir? Dedi ki, şəriklərin alçaq olması. Və həmsinin gəlib başqa bir rəvayətdə ki, zahidlərdən birindən soruşurlar ki, nə səbəbdən bu dünya bərbəzəyini, bu dünya ləzzətini tərk eləmirsən, heç nə istəmirsən, deyir ki, əlimi nəyə uzatdımsa, gördüm məndən başqası, məndən qabaq ona çatıb. Və bildim ki, şərikdir mənə ona, onda tərk etdim onu. Eləcə də o dünya ləzzəti, hansı ki, malla əldə edilir, bəzən əldə edilməsinin səbəbi şiddətli ehtiyacdır. Şiddətli ehtiyac, hansı ki, nəfs deyir ki, əldə olsun, əlində olsun. Və nə vaxt tam əldə edir, o vaxt zəfərə çatır, o vaxt sevinir nəfs. O vaxt tam ləzzət alır. Lakin nə vaxt tam əldə edə bilmir, istədiyi kimi hasil edə bilmir, istədiyi kimi şəhvətini əldə edə bilmir, ondan ləzzət ala bilmir. Və bəzən də görürsən ki, bərabər olur istəyi ilə, tələbi ilə o şəhvətdən ləzzət alması eyni dərəcədə olur. Ona görə də tam olmur. Ona görə ləzzət hansı ki, almaq istəyir, onun müqabili tam əldə edilməyib deyə və ya keçmişdə olan asiliklər səbəbindən olub deyə bəzən əlindən çıxır, yox olur. Və sanki o ləzzət heç olmayıb da. Elə bir ki, bir insanın, necə ki, bir qeymisal gətirir, bir insanın qarnını yarıb, sonra tikib, sonra üstünə məlhəm çəkir, sağalsın deyə. Və yaxud da bir kişini qamçılayıb, sonra ona 10 dirhəm verir ki, könlünü alsın deyə. Sanki o ləzzət hansı ki, verib ona o dirhəmləri vermir, o heç onun üçün heç olmayıb kimidir. Çünki ondan qabaq əziyyət edib ona. Və həmçinin o ləzzətlər hansı ki, malla əldə edilir. Baxsaq görərik ki, əslində insan üçün həqiqətdə acılıqdan başqa bir şey deyil. Və o ləzzət hansı ki, istəyir ondan nəsə əldə etsin, tamah salsın, açıq-aşkar kənardan baxsa, özü nifrət edər o ləzzətə. Məsələn, insan əgər yemək yiyərkən ləzzət alırsa, qıraqdan baxsa, düşünsə ki, ağız suyu qarışır ona, necə çeynir və xüsusən də o ləzzət hansı ki, onun ləzzət, o ləzzət hansı ki, yediyində alır, dörd barmaqdan o tərəfə keçmir. Yəni, boğazından aşağı dörd barmaq qədər ləzzət alır. Ondan sonra mədəsinə düşəndə onun ləzzəti olmur və mədəsinə düşəndən sonra da mədə suyunun ona qarışmasını açıb görsə, yeməyə nifrət edər. Qaçar ondan. Halbuki möhtacdır və istəyir onu, tələb edir malı ilə. Eləcə də evlilik, daha doğrusu qadınla yaxınlıq, nikah. Açıq-aşkar görsə, yəni ki, nədir əslində? İyrənər, çəkinər ondan. Yəni, bunlar hamısı nədir? İbn-i Qeymin gətirdik. Misal çəkir, yəni dünya ləzzətləri, hansı ki, insanlar tamah salır, malla əldə etmək istəyir, əksində heç bir dəyəri, qiyməti yoxdur. Ona görə qəlb, hansı ki, Allah Taala verib insana, o qəlb, o ləzzətlərə meyl edəndə baxsaq görərik ki, o ləzzətlərdən qabaq qəlbin başqa dərdi olur. O ləzzətləri əldə etmək üçün kədərə qurşanır, qəmə qurşanır, qəmə qüssəyə,
bürünür. Amma alandan sonra da o kədər gedir onda həqiqətdə. Əgər dünya ləzzətidirsə mücərrət, yəni axirət ləzzəti yoxdursa, görürsən ki, o ləzzət hansı ki, onu alır. Həqiqətdə o bir damcıdır. Ondan artığı deyil. O ləzzəti aldıqdan sonra, o anından sonra o aldığı ləzzətdən heç də qalmır. Ona görə itir gedir və qəlb neynir? Yenə batır kədərə. Yenə batır qəmə, qüssəyə. Ona görə qul dünya ləzzətinin həqiqətini görmək istəyirsə, gözündən o örtünü qaldırmalıdır baxmaq üçün. Beynindən o qafağı qaldırmalı ki, dünya ləzzətinin, bərbəvəzəyinin həqiqətini görsün və başa düşsün ki, o ləzzət hansı ki, mücərrət bu dünyada alır və müəyyən bir vaxt alır, sonra yox olur, sanki heç olmayıb və o malla əldə edilib və o mal olmasa əldə edə bilməyəcəkdi onu. Əslində, heç nədir? Lakin iman ləzzəti, elm ləzzəti, hansı ki, onu ilə ləzzət alan, malla ləzzət alan arasındakı fərqi görsə anlayar ki, malla, elmlə ləzzət arasında, yerlə göy arasında fərq var. Ona görə elmlə alınan ləzzət daimidir. Malla alınan ləzzət kimi deyil. Əksinə, o elmlə alınan ləzzət sevinci, kədəri malla alınan ləzzətin sevinci, kədəri ilə müqayisə ediləcək deyil. Əksinə, elmdə sevinc davamiyyətlidir, fərəh davamiyyətlidir, itmir, qəm, qüssəyə səbəb olmur, ayrılmır. Ona görə fikir versək, Allah-u Teala elm sahiblərini, iman sahiblərini vəsf edəndə öz ayələrini, əksər ayələrdə deyir ki, لَا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْسَنُونَ Onlar üçün nə qorxu var, nə də ki, onları kədər bürüyər. Amma dünya ləzzəti, İbn-i Qeyyim Rahiməullah deyir ki, onun misalı ayaq yoluna çıxmaq istəyən, lakin bacarmayan insanın misalı kimidir. Əziyyət çəkir, elə ki, o əziyyətdən qurtulur, rahatlanır, ondan sonra, yəni, əslində ləzzət gəlir ona. Lakin o ləzzət nə sevinc gətirəndir, nə fərəh gətirəndir, nə üzünü parıldadandır. Sadəcə ehtiyac idi, onu ödədi, keçdi, getdi. Sonra deyir ki, rahiməhullah, əs-sədis və fələtun. 36-cı fərq ki, elm maldan üstündür və malın heç bir əslində elmlə müqayisə edəndə dəyəri yoxdur. Deyir ki, çünki mal varlığı elədir ki, malın varlığı etdiyi insan nifrət edir ölümə. Ölmə istəmir. Allah Taala ilə qarşılaşmaq istəmir. Malına sevgisindən istəmir ondan ayrılsın. İstəyir ki, əbədi qalsın bu dünyada. Və ya arzulayır ki, əbədi qalsın bu dünyada, yaşasın. Necə ki, şahidi həqiqətdə də belədir. Amma elm varlığı, elm sahibi olan qul əksinə Rəbbi ilə qarşılaşmağı sevir. Rəbbi ilə qarşılaşmağı arzulayır və bu dünyanı da, fani dünyanı da istifadə edir ki, ahirətində fayda versin ona. Sonra deyir ki, əs-səbi və tələfun, 37-ci fərq elmin mal yığmaqdan üstün olmasının deyir ki, varlılar öldükdə onların zikri də ölür. Yəni, onlar xatırlanmır daha artıq. Amma alimlər öldükdə, yəni elm sahibləri öldükdə onların zikri qalır. Xatırlanır daima. Necə ki, möminlərin əmri deyir, deyir ki, mətə xuzzənul əmval. Mal xəzinə edənlər, yığanlar, öldülər, getdilər, vahum əhiyyə, baxmayaraq diridirlər. Baxmayaraq həyatdadırlar, lakin ölüb gediblər mal yığdıqlarına görə. Bəqunə mə bəqiyyət, vəl öləmə u bəqunə mə bəqiyyət dəhər. Lakin alimlər zaman durduqca durublar. Zaman durduqca qalıblar. Fəxuzzənul əmvali əhyəun kələmval. Mal yığan, mal xəzinə edənlər diridirlər ölülər kimi. Vəl öləmə bə'də məvtihim əmvatun kələhiyyə. Alimlər isə öləndən sonra
ölülər kimi diridirlər. Ölü olsalar da diridirlər. Sonra deyir ki, Ət-Təmu və Tələfun 38-ci fərq deyir ki, Ənnəl qalbə məlikul bədən. Həqiqətən qəlb bədənin, bədənə sahib olandır. Yəni, bədənin hökmüdarıdır. Bədənin hakimidir. Və ilmü zinətun və üddətuhu və məlu. İlm isə onun bərbəzəyidir, ərzaqıdır, azüqəsidir, malıdır. Onu ilə o hökmüdarlıq, o hakimiyyət ayaqda durur. Ona görə o hökmüdara nə lazımdır? Lazımdır ki, azüqəsi olsun, ordusu olsun, gücü olsun, malı olsun, bərbəzəyi olsun. İlm onun miniyidir, onun gözəlliyidir, onun azüqəsidir. Amma mal qayəsi nədir? Malın son qayəsi, baxsaq görərək ki, mücərrət nədir? Bərbəzəkdir. Gözəlliyidir. Nə üçün? Bədən üçün. Mal ancaq bədən üçün bəzəkdir. Bədən üçün gözəlliyidir. O da nə vaxt? Əgər xərcləsə o maldan bədən üçün. Amma xərcləməsə, yığsa, saxlasa, onda nə gözəllik var, nə bərbəzək var. Əksinə, bəlaya çevriləcək onun üçün. Və məlumdur ki, hökmüdar onun ziynəti, onun hakimiyyətinin ayaqda durması rəiyyətin gözəlliyindən, rəiyyətin ziynətindən, ayaqda durmasından daha əfzəldir, daha dəyərlidir. Ona görə o səbəbdən qəlb, hansı ki sahibdir bədənə və bərbəzəyi deyilimdir, daha əfsəldir. Nəinki mal, hansı ki sahibdir bədənə. Və sonra deyir ki, Ət-Təsi və Ət-Tələsin 39-cu fərq. Elmin ruha nisbəti, ruhun bədənə nisbəti kimidir. Və ölü ruhun həyatı elmləndir. Necə ki, ölmüş cəsədin həyatı ruhlandır. Və malla varlılıq qayədir. Lakin bədənin həyatından o tərəfə keçmir. Yəni, bədənin həyatıdır. Amma elm həm qəlbin həyatıdır, həm ruhun həyatıdır. Necə bundan əvvəldə də qeyd elədiyi, həm bədənin həyatıdır. Hamısını cəm edib. Nəinki mal. Sonra deyir ki, vəl ərbəyəun, 40-cı fərq və sonuncu fərq hansı ki, İbn-i Qeym Rahiməullah gətirir. Deyir ki, malda qəsd olunan miqdar və ya istənilən miqdar odur ki, insana bəs etsin, qula bəs etsin, zəruri nəyə ehtiyac duyursa onu dəf etmək üçün. Çünki bu dünyada biz səfərdəyik əslində. O səfər hansı ki onun üçün azüqə toplamalıyıq. O səfər hansı ki onun üçün hazırlanmalıyıq. Və əgər o səfər üçün malla nəsə hazırlayırıqsa, o bizi o hazırlığı tam yerinə yetirməyə kömək etmir. Əksinə məşğul edir o səfərdən. O səfərdən məşğul edir və bəzən də o azıqəni tam toplaya bilmədiyimiz üçün yoldan saxlayır bizi. Yoldan qırır bizi. Ona görə zərəri məsləhətdən daha çoxdur. Və nə qədər çox artdıqca da bir o qədər çox yavaşladır bizi. O azıqəni əldə etmək, o səfər üçün lazım olanı əldə etmək, cəm etmək yavaşladır bizim üçün. Amma elm faydalı eləyim, hansı ki, hər dəfə artdıqca, hər dəfə tələb olduqca, əksinə o səfər üçün azüqə yığmağı kömək edir sənə. O azüqəni daha da artırır. O səfər üçün lazım olan ləvazimatların gəlməsinə, Allah Tealanın səni müvəffəq etməsinə, sənə kömək olmasına daha da çox səbəb olur. Onun yerə səfər azüqədir. Və azıqəsi də elmdir, əməldir. Amma bu dünyada qalmaq, o isə mal yığmaqdır. Bu dünyada qalmaq mal yığmaqdır, saxlamaqdır.
Ona görə fikir ver, insan hansı ki onun qəsdi ancaq mal yığmaqdır, çoxaltmaqdır, onlar bu dünyadan çıxmaq istəmir. Bu dünyada qalmağa arzulur, qorxur ölümdən. Ona görə Allah Taala vəsf edəndə nə deyir onlara? Deyir ki, "Vələ varadır xurucu ləəddu ləhuddə." Əgər onlar çıxmaq istəsəydilər, azüqə toplayardılar. Lakin kərihallahu in bi'athahum fəthəbbətəhum. Allah Taala onların etdiyini, yəni bəyənmədi və onları nə elədi? Yavaşlatdı. Dedi ki, "Qudum əqaid." Əksinə oturanlarla oturun. Ona görə mal səbəbi ilə nə gəlirsə insana, nə hazırlanırsa insan üçün, necə ki, Əmir-ül-Müminin Əli ibn Əbi Talib deyir ki, səniyyətül məz təzulu bizə vali. Malla nə düzəldilibsə insan üçün, o mal gedəndə o düzəldilən də yox olur. O şeylər ki, kişi üçün hazırlanıb mal səbəbi ilə, malla əldə edib hörməti, malla əldə edib məhəbbəti, yəni insanlardan, malla əldə edib ona xidmət edilsin, ehtiyacları ödənilsin, ehtiram olunsun onu ilə. Elə ki, o mal getdi, onlar hamısı gedir. Ona görə bəzən görürsən ki, o şeyləri ki, sənin üçün düzəldiblər, onun mal səbəbi, mala görə səni hazırlayıblar, onu hörməti sənə ediblər, o malın var deyə, o malın gedəndən sonra bəzən elə olur ki, sənə salam da vermirlər. O xidmətçilər hansı ki, xidmətində dururdular gecə-gündüz, çalışırdılar sənin üçün nə məsləhətsə, qulluğunda olsunlar, yerinə yetirsinlər. Elə ki, getdi səndən, necə ki, əksər insanların şəni budur və şuarı və sözü də budur, ki, o gedəndən sonra artıq səni saymırlar. Mən vaddəkə li əmrin, mən ləkə indəyin qıdah. Deyirlər hikmət sahibləri ki, o kəslər ki, səni ilə, sənə məhəbbəti var idi hər hansı bir məsələyə görə, elə ki, bitdi, səndən bezirlər. Elə ki, bitdi, tükəndi, səndən bezirlər. Ona görə fikir versək, insan əgər mal səbəbindən ona hörmət edilibsə və ya vəzifəsi səbəbindən ona hörmət edilibsə, əksində təəccüblənməməlidir buna. Çünki bu olan şeydir. Və yox olanda da təəccüblənməlidir ki, necə yox oldu? Əksində təəccüblənməlidir nəyə? Əgər insanlar sənə elm səbəbindən hörmət edirlərsə, imanın səbəbindən hörmət edirlərsə, ona təəccüblənməlidir. Ona görə Əbu Hüreyrə radiyallahu anhu, rəvayət olunur ondan ki, necə ki, İmam Məlik deyir, deyir ki, çağırılır bir gün bir ziyafətə və gələndə əyin başından görüb mani olurlar, qoymurlar içəri girməyə və qayıdır başqa libas giyir və gəlir daxil edirlər içəri onu və oturub insanlar yeməyə başlayanda yeməyi paltarının qollarına doldurur. Deyir ki, sən səbəbindən bıraxıldın bura. Yəni, sənin səbəbindən izin verildi və daxil olduğum elə isə yiyin. Yəni, paltar səbəbindən hörməti qazandı. Ona görə də elmin səbəbindən əldə edilən hörmətlə, mal səbəbindən əldə edilən hörmət heç vaxt biri ola bilməz. Ona görə elm səbəbindən əldə olunan hörmət heç vaxt itmir. Əksinə artır, çoxalır. Ona görə elm və din səbəbindən əldə edilən daha hörmət, daha əzəmətlidir, nəinki mal səbəbindən əldə edilən. Çünki qəlb, dil, əzalar hamısı iştirak edir bunda. Amma elm, mal səbəbindən əldə edilən hörmətdə bəzən heç qəlb də iştirak eləmir. Mücərrəd əzalar iştirak etsə də, qəlbdə ola bilər nifrət də olsun o insana və ya həsəd olsun və ya kin olsun. Ona görə fikir versək, müqayisə etsək malla, elm səbəbindən gələn hörmət, qayğı və s. şərəf. Görərik ki, elm səbəbindən gələn hörmət alimin öz zatına görədir. Onun şəxsiyyətinə görədir. Amma mal səbəbindən edilən nədir? Onda olan bəzi üstünlüklərə görə. Onda olan bəzi Allahın verdiyi nemətlərə görə, lütfə görə. Eləcə də mal səbəbindən gələn hörmət əvəzdir. Nəyinsə əvəzidir, nəyinsə qarşılığıdır. Amma elm, din səbəbindən gələn isə sevgidir Allaha görə. Allaha yaxınlaşmaq üçün din olaraq edilən bir əməldir. Və
Və həmçinin mal səbəbindən gələn hörmət hamı üçün olur. Yaxşı üçün də, facir üçün də, mömin üçün də, kafir üçün də. Amma elm səbəbindən, din səbəbindən gələn hörmət yalnız əhli üçün olur. Ona layiq olanlar üçün olur. Və İbn Qeyyim rahimehullah bu 40 dananı elə-belədən gətirməyib. Göstərib ki, elm tələb etməklə mal tələb etmək heç də eyni deyil. Əksinə, elm tələb etmək, mal tələb etməkdən, mal cəm etməkdən qat-qat daha əfzəldir. Bunlar 40 fərqlənməkdir, hansı ki, İbn Qeyyim rahimehullah qeyd elədi. Allah da Allah bizi eşidib faydalardan etsin. Gələn dərslərdən artıq elm tələb etmək yolunda hansı ədəblər var, o ədəblər və onların fəzilətinə ayrıca fəsillərlə toxunulacaq. Allah da Allah müvəffəq etsin o fəsilləri götürməyi və gözəl bir şəkildə faydalanaraq bitirməyi. Əqulü mən təsməyəm, əstəxfirullahi li və ləkum və lisəyirəl-müslimin kulli dəm, fəstəxfiruhu innəhum huvəl-qafur-rahim.